Əziz tərbiyəçilər, indi sizlərlə çoxşaxəli qabiliyyətlər haqqında paylaşım edəcəm. Gəlin görək çoxşaxəli qabiliyyətlər hansılardır. 1. Verbal lingvistik qabiliyyət. 2. Məntiqi riyazi qabiliyyət. 3. Vizual fəza qabiliyyəti. 4. Bədən kinestetik qabiliyyət. 5. Musiqi ritmik qabiliyyət. 6. Şəxsiyyətlər arası qabiliyyət. 7. Şəxsiyyət daxili qabiliyyət. 8. Naturalist qabiliyyət. İndi isə hər qabiliyyət haqqında açıqlama verirəm. 1. Verbal lingvistik qabiliyyət. Çoxlu suallar verir. Danışmağı xoşlayır. Yaxşı lüğətə malikdir. Asanlıqla yeni dil öyrənə bilər. Sözlərlə oynamağı çox sevir. Söz oyunları, kəlamlar və qafiyələr. Oğlum ağıllıdır. Yazmağı sevir. Dilin funksiyasını başa düşür. Dil bazarıqları haqqında söhbət edə bilər. Adları, yerləri, tarixləri və mənasız şeyləri asanlıqla yaddında saxlayır. Məntiqi, riyazi qabiliyyət Pulmacaları həll etməyi xoşlayır. Rəqəmlərlə oynayır, hesablama. İşlərin necə getdiyini bilmək istəyir. Qaydalı fəaliyyətlərə yönümlüdür. Əşyaları toplamağı və qruplaşdırmağı sevir. Problemə yanaşmada analitikdir. Riyaziyyatı Məntiqi və problem həllini yaxşı bilir. 3-cü vizual fəza qabiliyyəti. Şəkil çəkməyi xoşlayır. Hadisələrə təcrid olunmuş şəkildə yanaşmağı xoşlayır. Əşyaları quraşdırmaqı xoşlayır. Bulmacaları xoşlayır. Mexaniki o'lara düzmə qara etməyi xoşlayır yəcalları asanlıqla duyur. Bütün hissələrinə qarşı həssasdır. Mexaniki şəkildə bacarıqlıdır. Yerləri təsvirə və şəkillərə əsasən yadda saxlayır. Xəritələri şərh edə bilər. Əşyaları yaxşı təsəvvür edir dəyişiklikləri sezir. Bulmacaları asanlıqla həll edir. Xəritələri və diaqramları rahat şərh edir. 4-cü qabiliyyət bədən kinestetik qabiliyyət. Yaxşı müvazinət hissinə malikdir. Yaxşı ritm hissinə malikdir. Bədən dilini oxuyur. L göz koordinasiyasına malikdir. Problemi icra etməklə həll edir. Fikirlərini jestlər vasitəsilə çatdıra bilir. Predmetlərə asanlıqla manipulyasiya edə bilir. Fiziki fəaliyyətləri, rəqs, idman yaxşı icra edir. Sənətkarlığ qabiliyyəti var. 5-ci qabiliyyət musiqi ritmik qabiliyyət. Səsələrə qarşı həssasdır. Musiqini dodağı altı məzıldayır. Ritmlə tıkıldadır. Səsləri bir-birindən ayırır. Ritmlə hərəkət edir. Tıqğıltı duyur və hərəkətlərini dəyişikliklərə uyğunlaşdırır. Melodiya və musiqi ahengini yadda saxlayır. Musiqini xoşlayır və onu axtarır. Səsləri hiss edir, melodiyaları yadda saxlayır, ritmi, tonu tutur və vaxtla əməl edir. 6-cı qabiliyyət şəxslər arası qabiliyyət. Başqalarının hislərinə şərik olur. Həmyaşıqları tərəfindən sevilir. Həmyaşıqları ilə və özünə oxşar böyüklərlə yaxşı əlaqə saxlayır. Liderlik bacarığını nümayiş etdirir. Başqaları ilə birgər əməkdaşlıq edir. Başqalarının hisslərinə qarşı həssasdır. Başqaları üçün məsləhətçi və ya vasitəçi rolunu oynayır. İnsanları yaxşı başa düşür. İnsanları yaxşı təşkil edə, onlar arasında ünsiyyət qura və bəzən onlarla manipulyasiya edə bilər. 7-ci qabiliyyət şəxsiyyət daxili qabiliyyətdir. Müəyyən fəaliyyətlə bağlı xoşuna gələn və gəlməyən cəhətləri açıq şəkildə ifadə edə bilir. Hissləri bildirə bilir. Güclü və zəif cəhətlərindən xəbərdardır. Öz bacarıqlarına inanır. Qarşılarına müvafiq məqsədlər qoyur. Ambisiyası uğrunda çalışır. Özünü yaxşı başa düşür və diqqətini hislərinə, arzularına yönəldir. Öz instinktlərinə yaxşı əməl edir. Öz maraq və məqsədlərini yürüdür. Original olmağı sevir. 8-ci və sonuncu naturalist qabiliyyət. Təbiət hadisələrini dərk edir quşları seyr etməyi xoşlayır. Həşəratları toplamağı xoşlayır. Ağacları öyrənməyi xoşlayır. Heyvan saxlayır və bitki yetişdirir. Həvəskar astronomdur. Açıq havada işləməyi xoşlayır. Çox şaxəli qabiliyyətlər Uşağın ağlına girməyə yardımın göstərilməsinin və təəlimləndirmək üçün imkanın təmin edilməsinin daha bir üsuludur.